Salam əziz və dəyərli Birlik Əmlak izləyiciləri. Qəbələ rayonunun Xoruqçaq kəndində gördüyünüz bu gözəl mənzərəli ərazimiz satışa çıxıb. Gördüyünüz kimi çox gözəl dağ mənzərəsi var. Baxın bu ərazilər. Çox gözəl dağ mənzərəsi var. Gördüyünüz bu ərazi satışa çıxıb 10 sot minimum satılır, maksimum 12 sot. Sənəd şəhadətnamədir. Ortalama hesabla 15 iş gün ərzində, yəni çıxarış almaq mümkündür. Qiymət barədə bizim əlaqə nömrəmizdə WhatsApp-la və yaxud da zəng vasitəsilə əlaqə saxlaya bilərsiniz. İzləmədə qalın, növbəti videolarda görüşmək üzrə.